Göygöldə 4 nəfərin xəsarət alması ilə nəticələnən yol qəzası olub. Hadisəyə 2 avtomobilin toquşması səbəb olub. Xəsarət alan sərnişinlər Nuridə Musayeva, Xəqan Əmraslanova, Aidə Musayeva və Zülfiyə Əmraslanova xəstəxanaya yerləşdiriliblər. Hadisəyə səbəb kimi havanın dumanlı olması göstərilir. 4 nəfər şöbəmizə müraciət eləmişdi. Onlardan birinin Oman nahiyəsində əznik. Bir xəstənin qaş nahiyəsi nəzilmiş yarası və digərində bilək nahiyəsində sınıq müşahidə olunmuş və ilk tibbi yardım göstərilib ambulator müalicəyə göndərilmişdir.